dolu News telekanalının verdiyi məlumata görə abanın 22-sində axşam saatlarında Qəndahar əyalətində hərbiçilərlə talibançılar arasında atışma baş verib. Yerli polis məlumat verir ki, atışma 2 saat çəksə də bu son illər Talibanın həyata keçirdiyi ən iri miqyaslı hücum əməliyyatı olub. Əfqanistan hərbiçiləri 40 Taliban döyüşçüsünü məhv edib, 35 yaralı isə yaralanıb. Hökumət qüvvələri arasında itkilərin sayı dəqiqləşdirilir.